Sabirabad rayonunda cari ildə 8630 hektar sahədə pambıq becərilib. Bu günə kimi isə tarlalardan 4155 ton yığılıb təhvil verilib. Məhsulun optimal müddətdə toplanması üçün sahələrdə 34 kombayn çalışır. Rayonun tələbatı hətta bundan azdır, amma ümumilikdə bütün bayaq qeyd etdiyim kimi force majeure halları, yağıntının ola biləcəyini və s. yığımın ləngə biləcəyini nəzərə alaraq biz maksimum kombayn cəlb eləmişik və bütün rayonlarda bu şəkildədir. Fermerlər də texnika ilə yığımın daha sərfəli olduğunu söylüyor. Belə ki, pambığın kombaynla yığılması itkinin qarşısını alır və qısa müddətdə məhsulun toplanmasına şərait yaradır. 35-40 sentinerlə götürəcəm, 5 gündən sonra bir də yığacam, 10 sentinerlə Allahın köməyinə götürəcəm. Ümumi nə qədər eləyəcəm? Ümumi haradasa bir 40 ton, 50 ton eləyəcək Allah qursun. Sabirabadla yanaşı qonşu Saatlar rayonunda da yığımın texnika ilə həyata keçirilməsinə start verilib. Rayon üzrə bu il 4 şirkətlə 2480 müqavilə bağlanıb və 13741 hektar sahədə pambıq yetişdirilib. Ümumilikdə baxanda bugün pambıqçılıq sahəsində həm pambıqçılığın əkilməsi, becərilməsi və yığma prosesində istifadə olunan texnika baxımından ölkədə hər hansısa bir texnika çatışmazlığı mövcud deyil. Sahələrdə çalışan texnikalar hesabına fermerlər daha yüksək sentinlərlə məhsul toplaya bilir. Hazırda əlverişli hava şəraitindən istifadə edən təsərrüfatçılar məhsullarını toplayaraq məntəqələrə təhvil verir. Vaxtında yağışa qalmadan keyfiyyətli məhsul əldə edir ki, bu da zavodlara mənfəət gətirir. İnsanlarımıza da mənfəət gətirir, vətəndaşın da, insanların da məhsulu yerdə qalmır. Hörmətli prezidentimiz mühüm qərarından sonra pambıqçılığa böyük dəstək olduqdan sonra pambığa həvəs artmışdır insanlarda. 200 tondan yuxarı pambıq yığmışdır, əlbəttə ki, o kombaynların hesabına, pambıqanın maşınların hesabına. Kənd Təsərrüfatı Nazirliyinin rəsmisi Vüqar Hüseynovun sözlərinə görə, cari ildə Respublika ərazisində 20 rayon üzrə 100 min hektar ərazidə pambıq bitkisi əkilib becərilib. Bu günə kimi 40 min tondan çox pambıq tədarük edilib. Bundan başqa, yığılan məhsulun daşınması üçün kifayət qədər traktor və qoşqu işlərə cəlb edilib. Elvin Qudratov, Aydın Yavərzadə, Dünya TV.